Buyurun. Hoş gördük. Hoş gördük, hoş gördük. Əziz dostlar. Ya, nədir, yaxaladınız mı? Sizlə bağ həm bütün Azərbaycan xalqını təbrik eləm. Allah Taala bu Novruz bayramında hər kəsə sağlam can versin, sizlərlə bağ həm operatorumuzla bağ həm bütün ATV-nin kollektivini təbrik eləm. Neçə-neçə böyle bayramlara sağlam canla çıxaq. İnşallah Allah'ın izniyle. Can, ne yaxşı gəlmişsiniz bugün bura? Bizim elde etdiyimiz məlumata görə günləri bir tamaşaya hazırlaşır. Sehirli Buta. Bəli. O tamaşanın da elə baş rol ifaçısınız. Çox maraqlı bir libasını durum ayağa. Bəli, tam, bizim operatorumuz çeksin. Çox da gözəl yaraşır sizə. Əziz dostlar, maraqlı argumentlər var üzərində, düzdür mü? Bəli, hətta baxın. Görün nə gözəldir. Hə. Bayramda da istirahat eləmirsiniz. Tamaşa ilə tamaşaçıların qarşısındasınız. Belə deyək də, mən hər zaman, məsələn, istəyir yeni şənliklər olsun, Novruz bayramı, mütləq mən bu tamaşalarda balaca tamaşaçılarım üçün mütləq ki istəyirəm, rolundan asılı olmayaraq. Hansı bir rol olsa mən onu sevə-sevə. Həqiqətən, hər kəs mənə tanıyanlar, istəyir valideynlər, gələnlər də bilir ki, mən müddət. Çünki hər il istəyir Novruz bayramında, istəyir yeni şeyində. Mənə zəng gəlir ki, Mervi xan, siz olacaqsınız? Deyirəm, hə, olacaq. Hə, nə yaxşı. Məsələn, sevə-sevə. Mən ki düşürəm, bəzən balaca tamaşaçılarımla rəqs edirəm, oynayıram. Kimisi gəlir üzümü tutur, kimisi deyir, sən filan yerdə olan mehriban, sən deyirəm, hə, biri qucaqlı yox. İnansın, mən ondan böyük bir qıda alıram, Allah haqqı. O qədər mənə ləzzət edir balaca. Bilirsiniz, böyük tamaşaçı ilə balaca tamaşaçı da çox böyük fərq var. Onların sevgisini qazanmaq və onları inandırmaq elə də asan gəlməsin. İnansın, adam işdən gücdən baxdaqmır, elə sinəmi gəlin bura, tamaşalarına oturam. O biraz qeyd elədiyin kimi müqəddəs sənət ocağı, amma bura mənim müqəddəs deyərdim evimdir, ikinci evimdir. Hətta bunu deyim ki, pandemiya dövründə, yəni dövründə inanın ki, bunu mən səmimiyyətlə deyirəm. Gəlmişəm bizim bayaq keçdiyiniz qapının divarını, bax daşlarını öpmüşəm qıraqdan. Getmişəm və qurban demişəm tezliklə açılsın və o qurbanı təbii kəsmişəm, Allah qəbul eləyib. Çünki teatr, nə biləyim, bəzən deyirdilər ki, oturmuşuq, amma yox, mən deyirdim, tez açılsın işimiz, oynayaq, qaynayaq. Məsələn, mən elə biləyim ki, elə mən hər dəfə tamaşa oynayacağım, inansız. Repertuarlarda var tamaşalarımız təbii ki, amma bura incilik, mən deməzdim olsun incilik. Biraz bəlkə sənətə bəzən gec qiymət veriləndə bəlkə incilik ola bilər. Təbii ki, bu da ki, bizim Prezidentimiz İlham Əliyevin sərəncamı ilə olan, təbii ki, bizə verilən qiymətdir. Təbii ki, mən 2002-də Heydər Əliyevin imzası ilə, hətta Prezidentimiz İlham Əliyevin ad günündə mən əməkdar artist olmuşam. 2002-ci ilin dekabrın 24-ü mənim üçün unudulmaz bir gündür. Heç unudulmaz bir gündür. Mən həmin günü, həmin ayda mən Respublika Əməkdar Artisti adına layiq görülmüşəm. Artıq 20 ildə düz hesabladım. 20 il keçir. İnşallah ki, yəqin ki, inşallah, inşallah Allahın izni ilə təbii ki, xalq qarşısına doğru inşallah ilk addımlarımız yavaş-yavaş addımlamağa başlayır. İnşallah ki, onu da alarıq, inşallah. Əsas bilirsiniz nədir? İncilik bəzən, bilirsiniz, rola görə olur bəzən, bir də görürsünüz, misal üçün, aktorlar aldığı roldan qani olmalılar filan, belə şeylərə görə incilik olur. Olur, amma mənim hələ ki, şükür Allah, heç bir inciliyim yoxdur, şükür Allah, istədiyim o obrazlarda oynamışım. İndi gələcəyinə daha da insan istəyir ki, daha da bir bəlkə, məsələn, mən çox istəyərəm ki, bu, necə deyim də, ağlını itirmiş obraz oynayan və yaxud türmə həyatında yaşanan bir obrazlarla oynayan və mən bilirəm ki, onu çox gözəl ifa edərəm. Yəni ki, çox var beynimdə obrazlar, amma ki, o qədər insanlar görürsən, hərdən deyirik ki, ay Allah, ölən günə qədər bizim ağlımızı əlimizdən alma, ilah amin. Amma bəzən görürsən, insanlar var ki, dünən gördüyün, tanıdığı insan necədir, sonra o Allah tərəfindən indi olur da xəstəli deyəsə olur, o obrazı, biz insanların obrazını oynuruq da, özün bilirsən. Məsələn, mən Hacı Seynalıbdin Tağıyevin qızının obrazını yaratmışam, Sarı obrazı.
Yəni o səsküyə məlum olmuşdu, necə oynamışdıq, mən idim, Sənubər idi, Vəfa idi. Yəni ki, oynadığımızda yəni, o qədər Şükfə xanım idi, Ələbbas Qədirov idi, yəni bir uşaqlar Rəşad, Anar, yəni Şəlalə, yəni oynadığı bacılar. Yəni yadda qalan obrazlar oldu da, Allah rəhmət eləsin, məsələn Kamal Xudaverdi və. Yəni heç bax, inanın ki, bax, bu sualları versiniz ki, ən çox kim belə də, inanın ki, Kamal Xudaverdi mənə xuliqan deyərdim. Mənə bir də Münəvvər Əliyev bizim aktrisamıza deyərdi, xuliqanlar bura gəlin, yəni gəlin, indi deməsin, Allah rəhmət eləsin. Həmişə olurdu. Nuriyə xanımla yaratdığınız filmlərdəki obrazlarda, sahəsiz yəni, gecəm. Bəli, tarix oldu, yazıldı tarixə. Doğrudan ha, doğru. Üç rəfiqənin Kəmalə, Kəmalə Müzəffər, Nuriyə, Əhmədova, Allah qəni-qəni rəhmət eləsin ona və mən. Mən oynadıq. Ay Allah. Bir dondurma yeyin. O obraz hər yerdə qabağımıza çıxır da. Demək, uzaqlığını itirməyən bir mövzudur. Heç yox, bir də gördüm ha, mənə uşaqları, balaca. Bir də gördüm, mənə göndərib TikTok-a qoyublar o yerini. Ki gedirik, yəni üç dənə qız gedirik, tık tık tık. Özə, bizim orada o yerimiz ayaqlarımızdan başlayıraq, düz gəlir. Bir də o maruzda sənəsi. Deməli, insanlara o yer, o yerə sonra bəzi yerlər var ki, o biz bir-birimizi, onlar döyür, mən orada damağımda göy, Kazbek, onlar, ay qız, bəs sürün, bəs sürün. Öz hayında döyür, onlar vuruşur, onlar ayırmır, amma qonşuların hayında deyir ki, qonşular eşitməz. Yəni, Allah Şahmara rəhmət eləsin, Şahmara Əkbərova da oradan da. Tarix düşdü. Bəli, bəli. Mən İnstitutda oxuyurdum, ikinci kursda mənim bax, sarı köynüyü də Moskva təsdiq eləmişdi. Bax, bu filmi də, Sahiz Gecənin də Moskva təsdiq eləmişdi. Yəni, bu o deyiləri şans. Bəli. Şans. Doğrudan bu mənim şansım idi, bu sənətə gəlməkdə o şans mənə verilmişdi, Allah tərəfindən. Mənim axam, bir hadisə Mehriban Xanlarovanı çox məyus elədi. Mətbuatdan da oxudum. Nəvəniz qəfil deyəsə yanmışdı və səhərə qədər Mehriman Xanlarovanın gözünə yuxu getmədi. Xəstəxana divarlarında keçirdirsə həmin günü. Səhərə görə mən bir həftə təsəvvürün ki, gözümə yuxu getmədi. Allah heç kəsə göstərməz. Yəni təsəvvürün körpədir də uşaq, dili yox, ağzı yox. İnanın, mən elə bir ki, ağlaya-ağlaya həkimlərdən imdad istəyirdim, elə bildim ki, nəsə belə. Amma mən sizdən söz deyim, mənim dostlarım, sağ olun sizlər, o, bu, hamı, çoxunuz da adlarını çəksəm, o qədər dedilər ki, hər kəs axışıb mənim yanımda olur. Amma mən key kimi idim, bax belə qalmışdım. Şok keçirmişdim. Şok keçirmişdim, bilmirdim ki, nə olacaq, nə olacaq, uşaq, nə, uşaq yerinin üstündə belə-belə şeylər, uşağın özü qorxmuşdu. Başa ağır sonra yanıqlar baş vermişdi. Mən bilirəm, ağır yanıqlar idi. Bütün də təsəvvürün ki, bu, Allah üzümə baxmışdı ki, başından tökülməmişdi. Tam buradan bütün ayaq, baş ayaqlara qədər, barmaqlara qədər. Allahdan qurban. İndi o düzdür. İndi necədir vəziyyət? İndi çox şükür, çox keçib. Amma belə var da. İndi deyirəm, inşallah əgər keçməsə, bəlkə gələcəyinə getməz əmək. Amma o gedəcək deyirlər, o böyüdükcə dəri dartılır. Yenilərir dəri. Yenə şükür Allaha ki, şikəst kimi qalmadı. İraq-iraq elə yanıqlar mən gördüm ki, Allah haqqı, orada mən o qədər uşaqlara, insanlara yaxın oldum, elə oldu, qan tapılmırdı, zəng edirdim dostlarıma, gəldilər, qan verdilər. Yəni o qədər şey, Allah heç kəsə o yanığı, o gün geçsin, gəlməsin, heç bir kəsə, heç bir kəsin balasına heç nə olmaz, o yanığını. Ona görə valideynlərə demək istəyirəm ki, adi bir istəkan var, istəkan qoyurlar stolun üstünə, fikirləşmirlər də, uşaq onu darta. O balaca istəkanın yanığı tamam dəhşət olur. Bir uşaq var idi, belə buradan buraya, dedim, nə? Dedi bir istəkan çayı. Bir istəkan çayı elə bir yanıq olmuş. Ona görə yani ehtiyatlı olun, əziz valideynlər, nənələr, yəni belə deyək, ümumiyyətlə, içdi çayı çalışın, stola qoymayın. Bəli. Uşaq üçün qanmır, nə bilir, gəldi də, süfrədi, getdi. Nə dedə yaşı var? Bir yaşı var idi, yəsə yox. Uşaq, hə, indi birinci sıfə getir. Bu il birinci sıfə. Üç yaşı var idi. Üç yaşı təsəvvür edir ki, o qədər qucağımda yatmışdı ki, uşaqda, bax, belə, sevda. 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 Qucağımda yatmışdı ki, inanın, evə gələndən sonra bəlkə iki ay uşaq mənim qucağımda yatdı. Təsəvvür edin ki, öyrəşmişdi o qədər. Elə bir qorxurdu da, o nə indi gedirdi hər dəfə, pürbəs gedirdi, o ət soyulurdu. İnanın, mən ora getmirdim də, uşağı güclə aparırdılar. Uşaq da naçarlığından naləc qalıb susurdu ki, yəni o müddət olmalıdır, mən girmirdim içəri. O təsəvvür edin, elə. Allah heç kəsə göstərməz. Şey, nəvəcanlısınız. Çox sevirəm. Danışdıqca hiss edirəm. Yəni,
belə bir ürəyiniz elə həmişə onun yanındadır. Bəli, mən çox istəyirəm. Onları çox, həqiqətən çox istəyirəm. Nə bilim, deyir, insan bəzən yorğun gedir, onları gedirsən evdə, onlar sənə sarılanda və yaxud nəsə deyəndə o bütün o şeylər gedir də, yorğunçuluğa hər şey gedir. Mehman xan, çox qəribədir, daim Mehman xanlar o medianın gündəmindədir. Və istəsə də, istəməsə də, yəni bəzən də bəlkə də sevdiklərindən sizi daim maraq var, bu qədər tələbat var, həm rollarınıza, həm ifalarınıza, mən bilirəm, səhnədə də gözəl ifalarınız da olur. Mehriban Xanlarovanın ən son estetik əməliyyat söhbətlərində adını çox alınandırırlar. Nə yaxşı dedin. Bax, bu Mehriban Xanlarova estetik əməliyyat etdiribmi? Valla yanındayım, gör, məndə bir estetik əməliyyat var. Vallahi billahi, mən eləməmişəm. Mən doğrudan da kosmetolog, həkim deyərdim. Sevinç xanım, Abdullayeva, mən çox təşəkkürümü bildirirəm. Yəni ki, mən bilirsiniz, mən qorxurdum elə şeylərdən. Adi bu vitaminlər neyin elər? Onlardan vurublar, valla indi... Bir var ki, sifət öyrəşmişdi o şeylər, məndə heç vaxt olunmamışdı bu şey. Ona görə tez məndə effekt verildi. Hər kəsdə estetik mi var? Ay Allah, axıda dedim ki, o dırnaq arası belə jurnalistlər var. 100 min verirəm, yoxum deyə, amma verəcəm. 100 min verəcəksiniz? Verəcəksiniz, əgər o sübut eləsə ki, mən estetik əməliyyat eləmişim. Məhkəmə qapısı döyəcəksiniz. Ay yox, o sübut eləsə mənə. Kim demir ki, estetik əməliyyat eləmişəm? Gəlsin, sübut eləsin. Ümumiyyətlə, nə zaman sizi əsərdən çıxardan insanlar olubmu ki, misal üçün, Mehriban Xanlarova kimisə məhkəməyə verirmi? Vermişəm. Udmusuz məhkəməli? Bəli. Uzun illər əvvəl olub. Bəli, onu sən də bilirsin. Maşın şovdasın. Zamanında. Zamanında, bəli. Bilirsiniz, mənim heç kəsində işim yoxdur. Bəzən elə bir şey var ki, deyir, quyruğumu bastamadan, valla mən... Tıxsız balığa, mənim səndə nə işim var, ya sənin məndə nə işim var. Sürür də sənətdir. Bilirsiniz, sənət camisində həmişə belə şeylər olub. Bir-birinə paxılı, bir-birinə eqaistik, bir-birinin ayağından dartmaq, kimisə roldan çıxartmaq, kimisə məsələsini efirə qoymamaq, kimisə də... Filan kəslə çıxacaq, yox, yox, mənə sən alıq, oynasaqmı, belə şeylər. O, mənim neyimə lazım, kim çıxır çıxsın, mən də onun yanında çıxaram, nə olub ki, şükür Allah. Deyir o, onundan pisəmsə, beşindən yaxşıyam. Mənim heç kəsinə işim yoxdur. Dəymə mənə, dəyməyim sənə. Mehriban xanım, rejissorlardan razısınız. Mən bilirəm, seriallardan sizdə bir balaca elə giləyiniz var. Mediada belə qodum. Bəzən qəfildən, yəni yerində olmayan adamlar gəlir seriallara falan. Yox, indi mən bütün rejissoru deməzdim. Naşı rejissorlar var ki. Hə, naşı rejissorlar. Kimi heç olaraq işləmərəm də. İşləmərəm və çəkilmərəm də. Seçim qoyursunuz rejissorlara? Bildiyim rejissorlara heç birinə seçimi qoymuram, çünki işlərini bilirəm. Amma bəzi var ki, amma hərdən biri görürsən, elə cavan rejissordur, baxıram, işindən xoşum gəlir, peşəkarlığından xoşum gəlir, işinə ciddiyyətindən xoşum gəlir. O bir insan ki, işində ciddidirsə, onun işi də ciddi olacaq. Əbəl, bugün artıq neçə ildir də mən artıq ikinci ilə gedir ki, serialda oynayıram Atacağında və obrazımı da və bilirəm ki, sevirlər. Mən istəyir küçədə, istəyir dükanda, istəyir harasa geçsəm, mütləq məni saxlayırlar. Deyirlər, gəlinlə işin olmasın. Hətta bax, bugün bayaq bundan bir qabaqı tamaşa oynadım. Uşaq mənə yaxınlaşıb, anası belə edirəm. Deyir, mey, baxam, sizə sözü var mənə uşağın. Mən deyirəm, bu boyda uşaq mənə deyir ki, deyir ki, gəlini incitmə də, bax. İnandıra bilmişsiniz o bərək. Görə, uşaq əgər mən deyirəm ki, səhədə qurban olaraq, başdır. Başdır, yəni ki, belə. Uşaqların istəsən, gəlir o yaxın, siz o Mehriban xala sənsən, Mehriban xala, sən otocağında oynayırsan, hə deyirəm, birdən bir uşaqlar indi mənə bu viddə görmək səhnədə. Yəni, bu mənim üçün, necə deyim, xoşbəxtlik deyilmi? Mehriban xanım özü-özünə nə arzulayar, bax, artıq bu Novruz bayramıdır və qabağdan yaz gəlir, gözəl havalar bizi qarşı, özü-özünə nə arzulayar, bizə insan yaşı artdıqca bir az da fərqli düşünür, bir az fərqli baxır həyata. Mən elə bax, 25 yaşında necə edimsə, indi də elə həyata baxıram.
Və ilk növbədə mən bütün insanlara siz qarşıq həyatda ən önəmli sağlam can deyirəm. Sağlam canımız varsa, bugün biz öz çörəyimizi qazana bilirik. Sağlam canımız yoxsa qazanamayız. Çünki təbii ki, onu da Allah verir ruzumuzu. Allah, birinci Allah, sağlamlıq, bir də gözəl. Bir də gözəl dostlar olanda, ətrafında gözəl dostlar, o içi xəbis, qurtdu insanlar olmasın, o yaxşıdır. Bir də ki, mən elə istəyirəm ki, bax, bugün, bundan sonra da Allah mənə nə qədər ömür veribsə, mənim tamaşaçılarımın sevgisi mənə azalmasın. Bax, budur. İstəyir kiçik, istəyir orta, istəyir yaşlı, istəyir cavan, istəyir gənclər. Heç kəsinə istəyərəm ki, ta Allah canımı alan günə qədər o məhəbbəti, o sevgini ki, Allah verib, onların əlindən mənə qarşı almasın. Və əziz dostlar, mən qeyd eləmək istəyirəm ki, bir neçə saniyədən sonra Mehriban xanım səhnəyə rola çıxacaq, obrazla görünəcək tamaşaçıların qarşısında və ayın 7-si, ayın 7-si, bax sənin verilişinlə bütün məni sevərləri 7-si manqurt tamaşası oynayıram saat 7-də. Kim istəyirsə gəlib mənim bizim tamaşaya baxar. Çox maraqlı bir tamaşadır. Çingiz Aytmatovun. Mən ondan hətta Qırğızstanda, Gürcüstanda, Özbəkistanda çox yaxşı qarşılandı və yer tutub gəlmişik inşallah. Və istəyirəm ki, sizlərə, bax, sən də gəl, mütləq, mamanı da mən özüm dəvət edirəm, bax, gəlin, baxın, doğrudan da 45 dəqiqə, 50 dəqiqə, heç 45 dəqiqə olmur, amma çox gözəl tamaşadır, gəlin, baxın. Və əziz dostlar, keçid alırıq Sehirli Buta tamaşasına, Mehriban Xanlarovanın baş rolda canlandırdığı bayram həftəsində Sehirli Buta, baxsınlar. Baxsınlar. Sən mənə gələcəksənsə, mamaya dedi, mənə çoxmuz ayın 6-sıdır ki, mən ucaq buradan şey eləyim. O zaman mənə də gedib ayrıqdatıram ki, şey olur, bax belə. Dökülər ayın, mama, iki bacım, mama. Hə, deyərsən, mən ağır tamaşadır, amma çox yaxşı tamaşadır. Məni başqa cür görəcəksən də. Sonra Yaşar tamaşası var, hələ getmir, gedəcək. Sonra mən də nə varım, mən hələ ki, manqurtdayam, uzun sevdadayam. Hələ ki, ayın biri, mənə zəng elə bir gün qabaq, 3 gün əvvəl, çox gözəldir, bax, deyirəm sənə, bax, münəvvər oynayır, mən içimdə xəbisi yoxdur, özüm biz. Mən orada balaca rol oynayacağım, şairəyəm də, indi şehir ləzatlar deyir, o heç keçdi, amma bax, o deyib, ayın biri o deyib, 7-si manqurt, bəhsiz ad oynayır, Cəfər Avazan, onlar təzə, mən baxmam. Larivan filmi var, ya? Nəsə belə, mən baxmamışam, mən oynamıram orada. Canlı olma. Ha istəsən, özün də gəlməsin, qoy evdəkilər lap gəlsin, baxsın da. Dedə mənə, ayın...
Yani. Onu giyinir. Ama ben onu giysem melek giyinir. Giyinir. Her defa. İyi orada da koy kablo. Ne diyeceğim? Bir de bilmem. Abi. Çok kadim zamanlarda bir sihirli semeni var imiş. Ha, bak o sihirli semeni bizim kimi altı yoldaşı zamanda seyahate orada dustak saklıyırmış. Bes bu altı yoldaş neredeyimler? Bes onları şehre girebilmiyimler? Şehre girmeyine girebilirler. Ama çoklu eziyetten sonra. Yoksa divaları yiyin. Divaları yeme isteyin. Bahar kızı ile görüşübler. Nowruz şenliklerini onunla birlikte geçiribler. Ben de Bahariye şehrini görmek istiyorum ben de. Biz deyəsən heç vaxt onun əlindən xilas ola bilməyəcəyik. Hə. İndi oturmuşduq sehirli butanın yanında. Rahatca Nowruz bayramını keçirirdik. Biraz da qapıların ardında musiqi çalınacaq. Çalcağır səsləri gələcək. Biz isə burada keşik çəkirik. Demə, dərdim lapdır sizi dişlərimin arasında əzib çiğniyəcəyəm. Bağışla, biz bilmirdik ki sen oyaqsan. Biz bilseydik ki sen oyaqsan, hiç sesimizi çıxardardırıq. Bax, bax görürsən oradan kimsə gəlir. Hə, mən də görürəm. Uzaqdan bir xeyl uşaq gəlir. Deyirəm, bəlkə onlarda nəsə var yeməyə. Alıb bu divə verərdik. Bir günlük canımız qutarardı. Sonrasında da ki, Allah kərimdir. Hə, doğru deyirsən. Yaxşı fikirdir. Hey! Dayanın! Uşaqlar, sizin burada nə işiniz var? Sizə kim icazə verib bura gəlir? Bəni demək lazımdır. Bu qapılar ancaq o sehirli sözlərlə açılır. Siz bizə o sehirli sözləri deyə bilərsiniz? Biz təcili sehirli butanın yanına getməliyik. Biz bunu bilmirik. O sözləri ancaq div bilirdi. Və bunu bizdən gizli saxlayırdı. Bir dayanın, bir dayanın. Mən o sözləri yadıma salım. Güc birlikdədir. Gəlin, əl-ələ verin. Və sehirli sözləri yadımıza salar. Açıl sehirli qapı, bizi al ağuşuna. Səninlə yollamaq birgə, biz sehirli aləmə. Mm-hmm.
sizin gelişinizi haber vermişti. Nece sen sehirli buta? Bayram hazırlıkları nece gedir? Her şey çok yakşıdır. Ben büyük sevinç hissiyle sizi gözleyirdim. Bahar bayramına hazırlaşırdım. Deyersen bizim gelişimizden haberin var idi. Bəli. Sehirli Səməni sizin gelişinizi haber vermişti. Onun qorxusundan bura heç kim gələ bilmirdi. Bircə onu bil ki, daha qala divarlarının arxasında heç kim yoxdur. Artıq Bahariyyə şəhərinə gəlmək istəyənlər çox rahat şəkildə gəlib səni görə biləcəklər. Nə yaxşı, bu əsr bayram oldu ki. Çox sağ olun, mənim ağıllı, dürüst, igid və gözəl dostlarım. Sehirli bu da, de görək biz bayramın gəlişinə sənə necə kömək eləyək? Hər şey hazırdır. Bircə tonqalları odlayaq, bayram şənlikləri başlasın. Tonqalları biz odlayarız. Bayramı münasebetiyle